Fövqəladə hallar nazirliyinin gözləndən hava şəraiti ilə əlaqədar əhaliyə müraciət edir. Fövqəladə hallar nazirliyindən yeni yavas cama daxil olan məlumat da deyilir. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə, sentyabrın 16-sı axşamdan başlayaraq 18-i gündüzədək ölkə ərazisində hava şəraitinin dəyişəcəyi, güclü külək əsəcəyi, müəyyən yerlərdə leysan xarakterli intensiv yağış yağacağı və çimşək çaxacağı, bənzər dağ çaylarından qısa müddətli sel keçəcəyi proqnozlaşdırılır. Geyd olunanlarla bağlı Fövqədi Hallar Nazirliyi əhaliyə müraciət edərək, gözlənən hava şəraiti ilə əlaqədar müvafiq təhlükəsizlik qaydalarına riayət etməyə çağırır. Belə ki, güclü küləyin səbəb ola biləcəyi təhlükələrdən qorunmaq üçün diqqətli davranaraq yüngül konstruksiyalı və müvəqqəti tikilərdən, ünvan və reklam lövhələrindən uzaq durmaq, elektrik dirəyi və naqillərinin hündür ağacların altında dayanmamaq tövsiyə olunur. Güclü külək zamanı, xüsusilə də açıq hava şəraitində baş verən yanğınların söndürülməsi mürəkkəbləşdiyindən yanğın təhlükəsizliyi qaydalarına çitdi riayət etdirməlidir. Həmçinin bəzi dağ çaylarından qısa müddətli sər keçməsi ehtimalı ilə əlaqədar sel təhlükəli ərazilərdən uzaq durmaq, bu təhlükə ilə üzləşdikdə dərhal yaxınlıqdakı yüksəklikləyə qalxmaq tövsiyə olunur. İldırımın səbəb ola biləcəyi təhlükələrdən qorunmaq üçün elektrik cihazlarını şəbəkədən ayırmaq, telefonla danışmamaq, açıq havada olarkən elektrik xəttləri, ildırım ötürücüsü, navalça və antenaya yaxınlaşmamaq, qadalanmaq üçün hündür ağacların altında gizlənməmək və bu məqsədlə çökək yer seçmək, avtomobildə olduqda hərəkəti dayandıraraq şüşələri qaldırıb ildırımın bitməsini gözləmək tövsiyə edilir. Unutmayın, qaydalara riyanət sağlamlıq həyatımızı, təhlükədir. Təhlükə zamanı 112-yə zəng edin.